Hər bir kəsin bir istəyi var, ekspert havası ötürmək. Və bu ekspert havasını ötürmək üçün birinci sənin danışdığın, birinci sənin hansı universiteti bitirməyin və ya birinci sənin hansısa bir titulda işləməyin deyil, ilkin olaraq sənin siluetindir. Yəni sənin siluetin lider ab-havası ötürürsə, sənin siluetində natamamlıq yoxdursa və onun yerində bir həcm varsa, əlbəttə ki, burada artıq lider havasından danışmaq olar. Çünki lider ab-havalı insanlar doğula bilərmi? Doğulur. Yəni genetik olaraq lider ab-havalı insanlar var. Amma bu o demək deyil ki, əgər biri lider kimi doğulmursa, lider görkəmli doğulmursa, bu əldə oluna bilən deyil. Tamamilə yanlışdır. Bu demək olar ki, əldə oluna bilər. İnsan öz bədənini tanıyarsa, həcmli, ahəngli, simfonik bədən dilinə sahib olarsa, əlbəttə ki, onun liderin otağa girdikdə belə, hətta o lider olmasa da belə, onu artıq lider kimi qəbul edirlər.